Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Erməni separatçıların Xankəndidə təxribat hazırlıqları davam edir. Bununla bağlı sosial şəbəkələrin erməni segmentində görüntülər yayılıb. Görünür separatçıların təxribat hazırlıqları heç də istədikləri kimi getmir. Belə ki, separatçılar güya birləşmək, birlik kimi pafoslu çıxışlar etsələr də, Xankəndinin mərkəzində təşkil olunan toplanışa cəmi 50-60 nəfər yığa biliblər. Halbuki sosial şəbəkələrdə ermənilər Xankəndidə toplandıqdan sonra bağlanan Şuşa-Xankəndi yolunu açmaq iddiaları səsləndirirdilər. Erməni separatçılar bu məqsədlə minlərlə insanın toplaşacağını düşünsələr də, sonda ortaya çıxan mənzərə onları növbəti dəfə rüsvayçılıqla üzləşdirib. Çox güman ki, separatçılar real həyatda sosial yardım şəbəkələrdə olduğu qədər cəsarətli olmadıqlarını, monitor arxasında pafosla danışmaqla Azərbaycanlıların qarşısına çıxmağın bir olmadığını ildırım sürəti ilə dərk etməli olublar.